magistri bitirəndən sonra hərbi xidmətə yollandım və artıq bir neçə günün əsgəri olanda Polad Həşimov şəhid oldu. Hər kəsin müharibə haqqında öz konsepsiyası var və həmçinin hər kəsin teatr haqqında öz konsepsiyası var. İkinci, hər kəs orada da qəhrəman olmaq istəyir, burada da qəhrəman olmaq istəyir. Tamaşaçı sənə qəhrəman da deyə bilər, tamaşaçı sənə ağlaya da bilər, gülə də bilər, amma o tamaşaçının təəssüratıdır. Sənsə orada tam bir reallığın içindəsən və yalnız işlə məşğulsan. Sənin gördüyün işə tamaşaçı öz zehnində ad qoyur. Müharibə də belədir. Sən orada sağ qalmaq üçün mübarizə aparırsan. İnsanın o mənim qatı, mənim sferası ən qabarıq, ən sərt şəkildə üzə çıxır. Taban. Pəncə. Suqovuşanda döyüşmüşəm. Fikirləşmirdik də, yəni ki, biz qəhrəman olacağıq. Sadəcə işimizi görürdük. Bəzən olurdu ki, sanki özümü film setində kimi hiss eləyirdim. Çox qəribə bir şey idi. Elə bilirdim ki, sanki məni qıraqdan çəkirlər və mən film setindəyim, hal-hazırda baş verir bunlar məndən. Mənim daim şəhiddir, mən heç vaxt onu görməmişəm. Amma onun haqqında əfsanələri eşitmişəm mən ki, yəni çox boylu, buxunlu bir adam olub, cəsur adam olub. Yəni Çingiz Mustafa'yı çox sevmişəm. İnşa müsabiqələrində neçə dəfə yer tutmuşam onun haqqında yazdığım inşalara görə. Yəqin ki, birinci növbədə dayım, ikinci növbədə Çingiz Mustafa. Tovuz döyüşlərindən sonra bizim teatrın bütün oğlanları hamımız bir nəfər kimi keçdik qeydiyyatdan. Qismət elə oldu ki, bir mən getdim. Bir də Royal var, bizim iş yoldaşımız təzə gəlmişdi teatra. Mən səfərbərlik əsgəri olmuşam. 6 aydan bir hərbi komissarlığa gedirəm, orada qol çəkirdim. Dedilər, otur maşına, gedirsən hərbi hissəyə. Artilleriya qoşunlarındaydıq. Bunu özümə borcu bilirəm, çünki mən özüm Qarabağlıyam, Cəbrayıl rayonundan. Düz əraziləri bölmək istəmirəm, amma mən düşünürəm ki, birinci ilə mən getməliydim. Evimdən bunu görmüşəm. Çünki evimdə də məndən əvvəl atam birinci gedib. Çağırış vərəqəsi gələndə də ailəm bilmirdi. Ailəm artıq mən döyüşlər bitdikdən sonra noyabrın ayın 11-i, 12-si belə vaxtlarda bildilər ki, mən qabaqda döyüşdəyim. Təlimlərə çağırılmışdım deyə 20-ci ildə də döyüşlər başlayanda məndən soruşanda ki, hardırsan? Dedim, yeni məni təlimlər aparıblar. Yəni ki, heç narahat olmayın, mən təlimlərdəyim. Serialın çəkilişində idim Tovuzda. Qardaşım zəng elədi ki, bəs komissarlıqdan zəng gəlib, gecə ikən Gəncəyə gəldim. Sən niyə dedin ki, xəbərin yoxdur? Aprel döyüşlərində döyüşmüşdüm deyə mən bilirdim ki, bu müharibədə və 2 ayda çəkilişdəyəm, evdən uzaqdayam və istəyirdim ki, heç olmaya, yəni bir gün ailəmlə vaxt keçirim. Müharibə tarixi şəraitin məhsuludur. Yəni, təklif olunmuş vəziyyət səni mütləq o nöqtəyə gətirib çıxardır. Mən müharibəni Azərbaycanın hər küncündə görürdüm. Və mən düşünürdüm, mütləq artıq biz o nöqtəyə gəlib çıxmışıq ki, ya biz gərək məhv olaq, ya biz gərək müharibə eləyək. Düşmənlik anlayışı, ümumiyyətlə, bu milliyyətlə deyil. Düşmən də doğulur. Müəyyən həddləri keçən adama düşmən deyirlər. O varlıq ki, sənin sərhədlərini keçir, sonra düşmən adı verirsən özünüzü zehnində.
Müharibə elə bir şeydir ki, onu yaşamayınca heç bir insan anlaya bilməz o hissləri, qavraya bilməz məncə. Emosional yaddaş deyə bir şey var. Bir müddətdən sonra mən onun fərqinə vardım ki, sanki emosional yaddaşıma köçürürəm yaşadıqlarımı. Bu mənə nə vaxtsa səhnədə lazım olacaq. Müharibə mənə biraz yük verdi, amma şərəfli bir yükdür. Fərqindəyəm ki, yəni dəyişilmişəm. Halbuki mən özümü nə qədər də hazır hiss etsəydim əgər müharibəyə, amma yenə də gördüm ki, müharibəyə hazırlıqlı olmursan, dəyişilirsən. Birinci Ağdam istiqamətinə irəliləmək istədik. Sonra yerimizi dəyişdik. Harami səhrasında, Harami düzündə Tülkü dərəsi adlanan ərazi var. Oradan döyüşə girmək istədik. O da alınmadı. Təzədən Füzulidə, Alxanlıda biz döyüşə girdik. Hansı ki, o bütün Ohanyan sədləri, bütün minalanmış ərazilər hamısı yəni bizim önümüzdə idi. Füzuliyə çatandan sonra artıq gecəykən tapşırıq gəldi ki, bütün silahların daraqları doğulsun. Ehtiyat güllələr verildi. Füzulidə olanda artıq o gecə vaxtı idi. O bombardımanın içində idik. Füzulidən də başladı artıq Cəbrayıl istiqamətinə, Cəbrayıldan sonra Qubadlı istiqaməti, Qubadlıdan sonra isə ən sonunda Laçın istiqamətində. Özünüzdən müğayət olun. Onların atdığı raket elə bir şeydir ki, onun başında şey olur, nüvə sistemi olur, nüvə kimi bir şey olur. O sərt cismə dəyməlidir və orada partlayış baş verməlidir ki, o partlasın, o həmin o raket. O həmin raket gəldi, dağın ətəyində torpağa girdi deyə, o girdi torpağın altında artıq sıxıldı və partladı. Həmin vaxtı gəldi və düşdü, birinci belə də baxdım, yəni nədir də, yəni birinci dəfə düşəndə. Sonra artıq çox soyuqqanlı şəkildə. Müharibə elə bir reallıqdır ki, yəni istənilən müddətdən artıq hərbi qulluqçunun telefonla çəkdiyi səhnə sənin çəkdiyin ən böyük filmdən də daha böyükdür. Mən bu reallığın bir hissəsində olmuşam. Bəlkə elə bir reallığı var müharibəyə ki, mən onun içində ola-ola heç buna fikir verməmişəm. Heç bunu hiss eləməmişəm. Ona görə təxəyyül mənim üçün elə qatları aça bilər ki, o qatlar mənim üçün reallıqdan daha informativ və daha maarifləndirici və daha düşündürücü ola bilər. Oğlanlar, dizlər maksimum yuxarı. Əllər öndə, parmaqlar sərt şəkildə. Mən artilleriyada qulluq eləmişəm. 6-cı topda mərmi bitmişdi. Mən də 3-cü topda idim. Dedilər ki, mərmi lazımdır bizə. Mən də yeşikləri açdım. 2 dənə mərmini götürdüm çiynimə. Özdə yağış yağırdı. Yer də sürüşkən idi. Çiynimə atıb qaçırdım 6-cı topa. Və ani bir moment bizim mövqeyimiz elə bir yer idi ki, aşağısında təpə idi, aşağısında çay axırdı. Təpənin biraz aşağısında idik ki, görünməsin, topun lülələri görsənməsin. Maili qaçan yerdə elə bil ayağım biraz torpaq çıxıntısı var idi. Ora ilişdi, topun alışdırıcısının da başında yəni bağlanan qapaq kimi bir şey olur. Onu açanda o dəyən kimi, təmas eləyən kimi partlayır. Bağlı olanda sanki dəyir, girir içəridə partlayır. Komanda gəldi ki, yəni qapaqsız olsun. Dəyən kimi partlayan olmalıdır. Çiynimə alıb aparanda ayağım ilişdi torpağa. Mərmi çiynimdən gəldi yerə. Torpağa dəyəcəkdi artıq. Havada belə başım fırlatdım, arxası düşdü yerə. Onda o hadisə yəni hələ də gözümün qabağından getmir.
döyüş ərəfəsində indi ölümlə üzbəüz olanda ailəni fikirləşmək, arxadakı olanları fikirləşmək, sevdiyin insanları, fəlsəfi düşüncələr beyninə gəlməsi, ki, mən burada yaralansam və yaxud şəhidlik zirvəsinə ucalsam, ailəm necə olacaq, nələr baş verəcək. Bir dənə qaldı da Safik biri. Müharibəyə gedəndə 25 yaşım var idi. Mən atamla bizim aramızda çox böyük bir sərhədlər var idi. Mən müharibədə olanda atamdan danışanda o dərəcədə səmimi olmuşuq ki, biz müharibədən sonra hələ bu gün də 5 ildir də. Amma müharibədə misal üçün atamın mənə qarşı, mənim atama qarşı olan isti münasibətlərimizi düşünəndə daha da mənə ruh verirdi. Atam mənə dedi ki, mən çox qorxuram, çünki mən bu müharibəni görmüşəm. Mənim atam da 1-ci Qarabağ müharibəsinin qazisidir. Mən müharibəni görmüşəm və çox bir qorxuram. Mənə itirmək qorxusu var idi bəlkə də. Bilirdim ki, bu müharibədir. Bir növ kəfən geyinib getməkdir də. O müharibədən yaxşı dərk eləyirdik ki, yəni sağ çıxmaq var, sağ qayıtmamaq var. Və hətta yolla gedəndə belə mən adi bir ağaca da, insanlara da, o ətrafda hər şeyə diqqət eləyirdin ki, sanki fikirləşirdin ki, birdən də yəni bu dünyanı sən bir də görməyəcəksən. İlk döyüşə keçən günün yorğunluğu, onun yuxusuzluğu mənim yadımdadır ki, insan yuxusuz olanda üşüyür. Mənim üçün bəlkə dünyada ən şirin şey yuxudur. Amma mən həmin dövrdə yuxu deyilən şey nədir bilmədim. Qələbə xəbəri gələn gün mən ilk dəfə batinkanı ayağımdan çıxarmışdım. Günə 3 saat, yuxu deməyim, amma dincəlmə saatımız var idi bizim. Səhnənin baş pərdələrindən gətirmişəm özü beynimdə oxşarlığı necə. Mən fikirləşmişəm ki, indi tamaşa misal üçün səhnədə döyüş baş verdi hansısa bir əsərdə. Orada deməli döyüşdə vuruşdular, yıxıldılar yerə, öldülər. Pərdə bağlanır və həmin aktyorlar durdu ayağa getdilər. Yenidən qrim otaqlarına, təbii ki, üzlərini təmizlədilər, edilər, geyimlərini dəyişdirdilər. Amma bunu müqayisə edim ki, amma burada isə pərdə bağlandı, yıxılanlar qalxmır. Bunlar mənim həm sinifi yoldaşlarım olublar, həm də məhlu uşaqlarımdır. Müharibədən gəlib qayıtmaq elə bir şeydir ki, bir ömür adamın ürəyində qalacaq. Bir ömür də bu suallar özünüzə verəcəksən, bir ömür də bu suallara cavab tapmayacaqsan. Nə görürdüm, onu yaddaşa yazmağa çalışırdım ki, bəlkə nə vaxtsa film çəksəm, istifadə edirəm. İndi dillərdə əfsanə olan aviasiya hücumları var ki, ilk günlərdən təlim təyyarələri ilə hücuma keçmişdik. Bizdə Füzulidə bir dəfə vertolyot kolonunun hücumu oldu. Çox gözəl səhnə idi, çox məğrur səhnə idi. Hardasa canından bezdiyin halda sənə bir motivasiya verir ki, yox, hələ iş qutarmayıb, davam edir. Tamaşa qurursan və yaxud aktyor kimi oynayırsan, peşəkar aktyor kimi, rejissor kimi çalışırıq o mətləblərin içində olaq, onun dərinliklərinə enək. Bir də var ki, real həyatda oynayırsan. Burada artıq bilirsən ki, bu teatr deyil, film meydançası deyil. Düşməni əslində, məsəl üçün, mən müharibədən qabaq başqa cür təsəvvür edirdim. O, bildiyimiz kinolardakı kimi saqqallı falan, belə. O, daha şey. Amma onların da xüsusi təyinatlısı var, onların da pexotası var, belə deyək.
onların da arteriyası var. Onlar da eləmək istəyirdilər, can atırdılar. Nə yollardansa, hamımızın gözünün şahidi idi də Gəncə hadisələri, Bərdəyə düşən raketlər. Gərək döyüşəndə də kişi kimi döyüşəsən də. Səhnədə yaxud hansısa çəkilişdə olsun, kadrda olsun, bütün nəzərlər səndədir və hər şeyi daha estetik, daha gözəl eləməyə çalışırıq təbii ki. Amma reallıqda nə bir estetika var, nə bir gözəlliyi var, bir dənə məqsəd var. Orada bilmirsən, necə yerindən qalxdın, getdin, necə uzandığın yerdən silkələndin, qaçdın. Olub ki, sonda fərqinə varmışam ki, 19-20 dəqiqə gözümü qırpmamışam, sipərdə olmuşam döyüş yoldaşımla bir yerdə. Müharibəni nə qədər danışsan da, desən də, müharibənin özünü anlada bilmərsən, mümkün deyil. Müharibəni yalnız müharibədə olanlar bilər, oraya gedib gələn adam bile başa düşəcək, anlayacaq ki, müharibə nədir. Amma mənim övladım olsa və övladım mənə desə ki, atı müharibə nədir? Mən müharibə deyərəm ona ki, müharibə belə bir şeydir ki, orada yaxın bildiyin adamları, bir qabdan çörək yediyin adamları itirirsən. Müharibə budur. Bu palatkanın içində süfrəmizdə oturmuş, görüblərim gözümüzdə. Mən hətta bir gülləmi özüm üçün saxlamışdım. Həm o ehtiyat var ki, onların əlinə düşməyəsən. Çünki müharibədə biz eşidirdik, bilirdik ki, əsir düşənlər, yəni onlara qarşı nələr olunur. İnsanıq da, yəni düşünürdün ki, birdən hansısa bir informasiyanı verəsən və xəyanət eləmiş olarsan. Mən gələn müddətdən çox, bir il özümü hər şeydən uzaqlaşdırmaq istədim. Mənim əskərlikdəki əskərim şəhid olmuşdu. Mən sağ qaldığımı utanırdım. Mənim qərargah rəisim şəhid olub. Bölük komandirim şəhid olub. O biri bölük komandirimin bir ayağı gedib. Döyüş hazırlığı üzrə rəisim şəhid olub. Tərbiyə işləri üzrə müavin şəhid olub. Yəni bunlar böyük bir şəhidlik məktəbidir. Biz bunlardan dərs almışıq. Nəyə görə teatrla məşğuluq? Adımızı bir küncə harasa bir yerə yazmaq üçün. İnsan həyatda qalmaq istər, insan tarixdə qalmaq istər. Şəhidlik məktəbindən alacağımız dərs vətən uğrunda ölmək deyil. Vətən uğrunda ləyaqətlə yaşamaqdır. Kim ki deyir ki, qorxmamışam, o yalan deyir. Mən belə düşünürəm. Buyurun, başladık. Dayımoğlu sərhəd qoşunlarında xidmət edirdi, müharibədə olmadı. Eyni vaxtda təxris olduq, gəldik. Atam deyirdi ki, dayımoğlu gəlib əskərlikdən, hər gün əskərlikdən danışır. Sən də bir şey danış da, niyə danışmırsan? Deyirəm, nə danışım? Axı, mənim danışacağım şeyi sən təsəvvür edə bilməzsən. Mən onu ancaq döyüşdə olmuş biri ilə söhbət edə bilirəm. Başqa qıraq adamla danışanda sanki özümü belə tərifləyirmiş kimi çıxır mənə. Biri sən də vurmuşsun. Hə, vurmuşsun. Ayıb. Artıq 5 il keçib, daha çox emosiyalardan düşüncələr frazasına keçid eləmişəm. Bugün baş verən dünya nizamı ki, hansı ki bir tablo qoyulub bizim önümüzə. Bu tablo bir çox hadisələri, bir çox şəxsiyyətləri və bir çox müharibələri də mənalandırır. Bu Kəlbəcərdir, Kəlbəcər. Mən çıxıram qayanın üstünə, azan verirəm, amma heç kim mənə güllə atmır. Yəni, şəhidlərimizin axan qanı bu torpaqları yuda apardı, təmizlədi. Burada kirkab qalmadı. Ağa, deyirəm, ağzı xanım da evdə darıxır. Əslində, müharibə tamaşası var idi burada. Balaca kişilər tamaşası. Orada obrazım var idi.
təzə gəlmişdim müharibədən. Mən oynamaq istəmədim. Qoyulmuş səslər belə olsa, o səsləri eşitmək istəmədim. Avtomat səsi, mərmi səsi, bilmədim nə hisslər keçirərəm orada. Amma hal-hazırda film təklifi olsa, çəkilərəm və daha yaxşı hiss eləyərəm məncə. Düzdür, çox sözlər var ki, özümüz bunu danışım müharibə məsələsinə aid olaraq. Belə belimdə fırlanan bir şey o ki, fəxr edirəm özümdən. 2-ci Qarabağ müharibəsində iştirak etdim. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın şanlı vətəni. Mən özümü anamın yerinə qoyub təsəvvürüm, empatiya eləyim. Dağ boyda qardaş şəhid verib, oğul da müharibədə olub. Və mən bir ata kimi istəyərəm, misal üçün gələcəkdə oğlum o əziyyət çəksin, heç kim istəməyəcəyim ki. Elə hamı danışa bilər, sülh olsun, sülh olsun, sülh olsun. Yəni, sizi tam əmin edirəm ki, mən heç bir adam sülhü müharibə görmüş adam kimi istəyə bilməz. Mən təbii ki, qisas almağa getmişdim. Şuurlu formada getmişdim. Yəni, nə məqsəd uğrunda, nə amal uğrunda gedirdim, yaxşı bilirdim. Orada məni nələr gözləyirdi, məni kimi müharibədə iştirak edən hər bir kəsin nələr gözləyirdi, onu biz gözə almışdıq. Onlar özünü inandırırlar. Bəlkə də onların içində həqiqəti dərk eləyənlər də vardı ki, bu torpaq bizim deyil. Allahın rəhmətidir ki, bu məsələləri ən müdrik şəkildə çözmək iqtidarında olan bir prezident var. Həqiqətən inanıram ki, bizim başçımız bu məsələlərdə ən azından Azərbaycanda hər kəsdən daha tədbirlidir, daha dərin yanaşmaya və mövqeyə malikdir. Torpaqların kimin olduğu, onların gələcəkdə kimə məxsus olmalı olduğu ilə bağlı mənə çox aydın fikirləri və anlayışı var. Və gələcəkdə də əgər biz layiq olsaq Allah qatında zəfərə, doğrunu, haqqı özümüzdə təbliğ elə bilsək, düşünürəm ki, onlar hamısı öz yerini tapacaq.